Mən 102 nömrəli məktəbi qurtarmışam. Belə uşaqlıqdan oxumuşam orada 1-ci sinifdən. 9-cu sinifdən məni çıxartdılar məktəbdən. Keçdim, məcbur oldum ki, mən də işləməyə. Gördüm, beş açığın adı yoxdur. İşləməyə başladım. Son zəh gələnə yaxın, elə işdə ola-ola son zəh forması mən də taxtım üstünə. Getdim ki, en azından məni buraxsınlar içəri, mən də biraz iştirak edeyim son zəhdə. Girdim, biraz son zəhdə iştirak edədim, çıxdım. Durdum qapının ağzında, qapının yanında daha doğrusu. Sonra Azər Azadoğlu gəldi, burası gəlmədi adı. Birinci mən arxadan çəkdi, ani görünüş kimdə, foto birinci, qaçırmasın o anı. Yani çekti, sonradan geldi mənim özümə yaxınlaşdı, dedi fotonu çeke bilərim, dedim yani mən deyit olamam, bunu çeksin. Çekti fotonu, necə deyim, yani ağlıma gəlməz bu dərəcə gəlib çıxa, bu qədər qabağa gedə bir foto gündəm olar. Mən de son zəng qutardı, çıxdım getdim də yani biraz işlədim, sonra bas, ne deyim, getdim masazlara, evə daha doğrusu, yatdım. Durana yaxın işə çıxmaq məqsədim var idi. Durana yaxın gördüm zəng üstündən gəlir. Uşaqlar zəng edib ki, sən Instagramda falan paylaşıblar. Saat 6-dan başlayıram səhər tezdən, axşam 9-a kimi. Opşum da çıxır da 35, 40, 45. Yəni 10 manat gündəlik motosiklet narində pulum verirəm. Benzin pulu da, abet falan da. Heç nə, yəni qalan pulda ki, evin kirayəsidir, aylıq kamyonlar falan var. Onları ödəyirəm. Arzum yoxdur. Yəni, necə deyim, yani vəziyyət o deyil də, ailə vəziyyətindən yani arzu qurmağın vaxtı yoxdur. Yəni ailəyə siz baxırsınız? Mən baxıram, qardaşım köməkli eləyir, yani belə. Qardaşın nə burada? Qardaşımın 25 yaşı var. 25 yaşı var, o okuyurdu? Yox, o da kuryerdir. O da kuryerdir. Bax, siz ümumiyyətlə ailədə neçə nəfərsiz, anası işləyirmi, işləmirmi, ailə vəziyyətinizdən bağlı? Ailədə 2 qardaş, 4 bacıyıq, anam da pekarnidə işləyir özü. Atam da ki, 6 yaşından bizi atıb gedib, ailə qurub hal-hazırda. Biz də ki, kirayədə qalırıq, 12 ildir. Bundan sonraki planınız var mı, nəsə bir planınız? Bundan sonra planım inşallah görək də iş təklifləri gəlir. İndi çəkilişdən sonra hal-hazırda yaxınlaşacağım bura. Görək də, qalanı Allah kərimdir.